Azərbaycan Respublikası Müdafiə Nazirliyi və Gəncə Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycanın milli qəhrəmanları Polkovnik Rafael Əsədov və əskər Igor Makeyevin ad günləri münasibəti ilə Həyatda qəhrəmanlığa həmişə yer var devizi altında keçirilən hərbi vətənpərvərlik gecəsi başlanır. Salam əziz dostlar, xoş gördük, hörmətli gəncəllər. Hər vaxtınız xeyir olsun gəncəmizin hörmətli ağsaqqal, ağ bilçəkləri, müharibə veteranları, qəhrəman qazilərimiz. Hörmətli ziyalılarımız, şəhid ailələrin üzvləri, gələcəyimiz olan gənclər, tələbələr, məktəblilər, bu qəhrəmanlıq mərasimində hər birinizi ürəkdən salamlayırıq. Qəhrəmanlıq xalqımızın qanına hopmuş ali bir hissdir. Dahilər haqlı olaraq deyiblər ki, qəhrəmanlıqla ölmək əbədi həyat qazandırır. Qəhrəmanlıq qəhrəmanla ölmür. Onun ömrü uzun olur. Bir də ki, həyatda qəhrəmanlığa həmişə yer var. Qədir bilən xalqımız bu gündə qəhrəmanlıq ənənələrini qoruyur, inkişaf etdirir. Qəhrəmanlıq estafeti uğurla davam etdirilir. Öz qəhrəmanının şəninə zaman-zaman nəğmələr, dastanlar qoşur, İgid oğulların adlarını əziz tutur qədir bilən xalqımız. Dədələrimiz, babalarımız əbəs yerə deməyiblər ki, cəsarət qəhrəmanlığın anasıdır. Bəs necə? Ən böyük əsərdir dünyada hünər. O da övlad kimi doğulsun gərək. Ümummilli liderimiz Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə xalqımızın tarixinə sonsuz ehtiram və məhəbbətlə yanaşar. Əsrlər boyu torpaqlarımıza təcavüz edən yadelli işğalçılar qarşısında boyun əyməyən, diş çöyməyən xalq qəhrəmanlarının hünər və rəşadətini yüksək qiymətləndirərdi. Yeni nəslin hərbi vətənpərvəri tərbiyəsində ata-babaların qəhrəmanlıq ənənlərindən bəhrələnməyi, bu ənənləri şərəf və vicdanla davam etdirməyi həmişə hamıya məsləhət görərdi ulu öndərimiz. Unudulmaz Heydər Əliyevə görə, xalq öz qəhrəmanlıq tarixini öyrənmədən, qiymətləndirmədən, qəhrəmanlarını tanımadan yeni qəhrəmanlar yetişdirə bilməz. Gələcək qəhrəmanlıqların, igidliklərin təməli məhz tariximizdədir. Ata-babalarımızın keçdiyi şanlı döyüş yolundadır. Hörmətli mərasim iştirakçıları, siz də çox yaxşı bilirsiniz ki, hər bir xalq qəhrəmanlıq yolu keçib. Əgər bugün hər hansı bir xalq tarix səhnəsindədirsə, deməli onun tarixi inkişafında, xalq kimi formalaşmasında özünə məxsus qəhrəmanlıq nümunələri olmuşdur. Ulu öndərimiz vaxtı ilə iftixar hissi ilə deyərdi ki, mənim mənsub olduğum xalq dünya sərkərdələrinə meydan oxuya biləcək böyük sərkərdələr getirin və bu qəhrəmanların, bu sərkərdələrin göstərdikləri nümunələr əsasında Azərbaycanda yeni-yeni qəhrəmanlar nəsli yetişir. Hörmətli gəncəllər, əziz dostlar, dünya şöhrətli dahi öndərimiz Heydər Əliyev Azərbaycan gənclərinin öz əcdadını tanıması üçün elə gözəl miras qoyub ki, həmin ənənə bu gündə möhtərəm prezidentimiz, ali baş komandan cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Gənclərin hərbi vətənpərvərlik tərbiyəsi ideoloji sferada ən ümdə vəzifələrdəndir. Heç son illərdə görün neçə sərkərdənin yubiley mərasimi dövlət səviyyəsində qeyd edilib. General Əlğaşıqlınskinin 150, Cəmşid Naxçıvanskinin 120 illik yubileyləri yüksək səviyyədə təşkil olunub. İlk hərbiyyə nazirimiz Səməd bəy Mehmandarovun 160 illik yubileyinin təəssüratlarını gəncəllər hələ də unutmurlar.
Gəncə şəhər icra hakimiyyəti rəhbərliyi, şəxsən hörmətli icra başçımız cənab Elmar Vəliyev xalqımızın qəhrəmanlıq ənənlərinin təbliğinə çox böyük önəm verir. Axı Gəncə böyük dahilər, filosoflar, mədəniyyət xadimləri, sənətkarlarla yanaşı, həm də qəhrəmanlar, sərkərdələr beşiyidir. Bugün də Gəncə şəhər icra hakimiyyəti rəhbərliyinin fəaliyyətində gənclərin qəhrəmanlıq ənənələri ruhunda tərbiyə edilməsi məsələləri əsas yer tutur. Təkcə Cavad xan kimi qüdrətli bir sərkərdənin adını çəkmək kifayətdir ki, gəncəllərin hansı mənəvi əxlaqi keyfiyyətlərə, eləcə də qəhrəmanlıq hisslərinə malik olduqlarını dərk edə biləsən. Qəhrəmanlıq gəncəllərin qanında, ruhundadır. Bu torpağın çınarları kimi insanları da məğrur, qürurlu, dəyanətli, iradəli, yenilməz və cəsarətlidirlər. Eşq olsun sizlərə, çınar timsallı qəhrəman gəncəllər. Azərbaycan Xalq Cümhuriyyəti dövründə yaranmaqda olan milli ordumuzun tərkibində yüzlərlə gəncəli erməni daşnaqlarına, bolşeviklərə qarşı mübarizənin ön səngərlərində vuruşmuşlar. Böyük Vətən müharibəsi illərində faşizmə qarşı savaşda bütün xalqımız kimi gəncəllər də qələbə tarixinə şanlı səhifələr yazıblar. İlk Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədov da bu diyardan pərvazlanıb. Azərbaycanın ərazi bütövlüyü uğrunda Gəncənin 400-dən çox igid övladı şəhidlik zirvəsinə ucalıb. Onların sıralarında 5 nəfər Azərbaycanın milli qəhrəmanıdır. Əziziyəm Gəncədir, ümid cavan Gəncədir, ana yurda bağlılıq Gəncədə ölüncədir. Ana yurda bağlılıq Gəncədə ölüncədir. Bu ocaq bizim ocaq, alovu bucaq bucaq, qoymarıq odu sönə, sönsə yadlar udacaq. Yurt düşdü, el yarandı, ellərə salam olsun. Saz üstə tel yarandı, tellərə salam olsun. Xalqımın inandığı rəhbərə salam olsun. Xalqımın güvəndiyi əskərə salam olsun. Xalqımın güvəndiyi əskərə salam olsun.
bayrağım Babəkin qanlı köynəyi. Bu bayraq heç zaman enməyəcəkdi. Oğullar yataqda, qızlar duvaqda əcər kəfənini geyməyəcəkdi. Nəbi boz atını yəhərləyəcək, düşmən al qanına boyanacaqdı. Aynalı səsindən dağ diksinəcək, daşlaşmış igitlər oyanacaqdı. Elə oğullar var bizim Gəncədə, atından endirər şər qüvvələri. Bütün sərhəd boyu cəm olub bugün hünər qüvvələri, ər qüvvələri. Eşq olsun sizlərə, əziz gəncəllər. Siz bugün digər sahələrdə olduğu kimi, ordu quruculuğunda, vətənin müdafiəsində, torpaqlarımızın düşmən tapdağından azad edilməsində də öndəsiniz. Bütün qələbələrimizdə sizin öz yeriniz, öz payınız vardı. Silahlı qüvvələrimizin bütün qoşun növlərində, xüsusilə də cəhbə bölgələrindəki hərbi hissələrdə neçə-neçə gəncəli yiğit, Cavad xanların davamçıları vətənə, xalqa, dövlətə sədaqətlə xidmət edir. Şanlı döyüş tariximizdə parlaq səhifələr yazırlar. Hələ onu demirsən. Hazırda xüsusi təyinatlı təhsil müəssisələrimizin kursantları gələcək sərkərdələrin sıralarında neçə-neçə gəncəli gənc hərbi ixtisaslara yiyələnir. Eşq olsun onları yetirən torpağa, eşq olsun onları xalqımıza bəxş edən valideynlərə. Bunu öndərimizdən yenə də sitat gətirmək istərdim. Heydər Əliyev dəfələrlə deyərdi ki, hər bir ata-ana, hər bir valideyn öz oğlunu böyüdərkən ona ən əvvəl nəsihət verməlidir ki, sənin birinci borcun orada xidmət etməkdir. Vətəni müdafiə etməyə hazır olmaqdır. Döyüş qabiliyyət əldə etməkdir və döyüşə hər an hazır olmaqdır. Məhz Gəncədə də ata-analar öz evlatlarını bu ruhda tərbiyə edir, böyüdür, vətənin müdafiəsinə yollayırlar. Azərbaycanımızın gələcəyi etibarlı əllərdədir. Çünki bizim vətənpərvər, sağlam düşüncəli, xalqını, millətini sevən gənclərimiz var. Onların böyük bir dəstəsi də silahlı qüvvələrimizin sıralarındadır. Eşq olsun vətənin gələcəyi olan Azərbaycan gənclərinə. Avropanın gənclər paytaxtı Gəncənin coşqun, qaynar vətənpərvər gəncliyinə eşq olsun. Əzəl gündən mən sevmişəm doğulduğum torpağı. Bu torpaqda ucalmışdır qəhrəmanlar bayrağı. Əzəl gündən mən sevmişəm doğulduğum torpağı. Bu torpaqda ucalmışdır qəhrəmanlar bayrağı. Fırtınalı döyüşlərin bura olmuş məskənin. İgid ellər qan tökərək qorumuşlar vətəni. Fırtınalı döyüşləri bura olmuş məskəni. İgid ellər qan tökərək qorumuşlar vətəni. İşıqlı dümdür doğma vətənim mənim. Çiçəklənsin hər zaman Azərbaycanım mənim. İşıqlı ümidimdir doğma vətənim mənim. Çiçəklənsin hər zaman Azərbaycanım mənim. Çiçəklənsin hər zaman Azərbaycanım mənim. Vətən deyə qurban getmiş neçə-neçə qəhrəman. Ürəklərdə yaşanacaq
xatirələrin hər insan. Vətən deyə qurban getmiş neçə neçə qəhrəman, ürəklərdə yaşadacaq xatirələrin hər insan. Azərbaycan otlar yurdum, gençsinən də yuva qurdum, vətənimi korumağa çatar hüner yeter ordu. Azərbaycan oğlar yorum, gençinden de yuva kurdum, vətənimi korumağa çatar hüner yeter ordu. Işıklı ümidimdir doğma vətənim benim, çiçeklensin her zaman Azərbaycanım benim. Işıklı ümidimdir doğma vətənim benim, çiçeklensin her zaman Azərbaycanım benim. Çiçeklensin her zaman Azərbaycanım benim, çiçeklensin her zaman Azərbaycanım benim. Babəki, nə bilir, Koroğluyuq biz, oddan doğulmuşuq, od oğluyuq biz, torpağı əkirik, qoruyuruq biz, bir ovuz torpaq da verməliyə da, vətənə, dövlətə, canımız fəda. Vətənə, dövlətə, canımız fəda. Odlar diyarıdır yurdumuz bizim, vətəndir, dövlətdir andımız bizim. Əmrə müntəzirdir ordumuz bizim, savaşda dönərik ateşə, oda, vətənə, dövlətə, canımız fəda. Vətənə, dövlətə, canımız fəda. Qalalar, qəsirlər, bürclər yaparıq, Fərhad tək qayalar, dağlar çaparıq, İrəvana kimi vallah çaparıq, dünyaya yayılsın bu səs, bu nida, vətənə, dövlətə, canımız fəda. Vətənə, dövlətə, canımız fəda. İgitlər qorxmurlar şirin canından, torpağa qarışan qızıl qanından. Qılınçlar sivrilib çıxa qınından, ərənlər şeşbəri göydə oynada. Vətənə, dövlətə, canımız fəda. Vətənə, dövlətə, canımız fəda. Yolun
mərasim iştirakçıları. Həyatda qəhrəmanlığa həmişə yer var. Devizə adına keçirilən hər vətənpərvəri mərasimində biz vətən uğrunda şirin canlarından keçən iyi doğullarımızı, gözyaşları, qəm kədərlə deyil, onları hörmət və ehtiramla yad edəcək. Onların intiqamını alacaq, vətən oğullarına qəhrəmanlıq yolunu göstərəcəyik. Daha yaxşı olar ki, bugün ad günləri olan iki qəhrəmanın şərəfinə alqışlar söyləməkdən öncə xalqımızın ümummilli lideri Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi uğrunda şəhid olan oğul və qızlarımızın xatirəsini yad edək. Bir dəqiqəlik sükut üçün ayağa qalmanızı xahiş edirik. Hörmətli tamaşaçılar. Allah rəhmət eləsin. Altları qara torpaqdı. Üstləri yaşıl yarpaqdı. Ölməyib, hər an oyaqdı. Vətən, sənin şəhidlərin. Döyüş gedir. Hər yan qandı. Düşmən qanına boyandı. Qarabağdan nigarandı vətən, sənin şəhidlərin. Qarabağdan nigarandı vətən, sənin şəhidlərin. Gələcəkdir sənə anam deyəcək.
Azərbaycanım, ey ana beşiyim, şöhrətim, şanım, sərvətim, dövlətim, gözəl məkanım, tayım bərabərin yoxdur dünyada. Vətənə, dövlətə canımız fəda. Vətənə, dövlətə canımız fəda. Naxçıvan ərənlər, ərlər oylağı, cənnətim Qarabağ ellər yaylağı, gəl gör Gəncəmizi, seyr et Qazağı, qonaq qal Lerikdə, Şirvan, Qubada, vətənə, dövlətə canımız fəda. Vətənə, dövlətə canımız fəda. Düşmən tapdağında əskəran qala, haçandı xan qızı göz dikib yola, oydu igid əskər, uğurlar ola, yetiş harayına, tez ol çatdada. Vətənə, dövlətə canımız fəda. Vətənə, dövlətə canımız fəda. Azərbaycan torpağında boyatmışıq biz, tarixlərin otayından gəlir səsimiz. Azərbaycan torpağında boyatmışıq biz, tarixlərin otayından gəlir səsimiz. Düşmənlərə baş əymədi Oğuz nəslimiz, düşmənlərə baş əymədi Oğuz nəslimiz, düşmənlərə baş əymədi Oğuz nəslimiz. Babaların qanı axır damarımızdan, Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban. Rəngli bayraq, əvvəlimiz, axırımız bu ana torpaq. Başımızın üstündədir üç rəngli bayraq, əvvəlimiz, axırımız bu ana torpaq. Bu torpağın keşiyində əzimlə durmaq, bu torpağın keşiyində əzimlə durmaq, bu torpağın keşiyində əzimlə durmaq, bu torpağın oxlu üçün şöhrət şərəf şan. Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban. Qara torpaq vətən oldu hünərimizdən, hünərimiz xəbər versin zəfərimizdən. Qara torpaq vətən oldu hünərimiz, xəbər versin səfərimizdən. Şəhid ruhu baxır bizə göylərimizdən, şəhid ruhu baxır bizə göylərimizdən, şəhid ruhu baxır bizə göylərimizdən. Sərfət çəkək sinəmizdən yurda hər zaman, Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban, Azərbaycan əsgəriyik bu ada qurban. 27 oktyabr adi günlərdən biridir. Bəlkə də bugün Gəncədə onlarla insan öz ad gününü ailəsində, doğmalarının əhatəsində qeyd edir. Ancaq bugün doğulan iki gəncəlinin ad gününü qeyd etmək üçün
Görün Gəncə ictimaiyyətinin nə qədər nümayəndəsi, hərbi qulluqçular bir yerə toplaşıblar. Bugün ad günlərini bir yerdə qeyd etdiyimiz vətən övladlarını digərlərindən fərqləndirən cəhət isə onların bu vətən uğrunda canlarından keçərək şəhidlik zirvəsinə ucalmalarıdır. Bir də onların ən ali fəxri ad olan Azərbaycanın milli qəhrəmanı fəxri adına layiq görülmələridir. Qəhrəmanlar heç zaman ölmür, Pərvanə xanım. Onların adı və əməlləri nə qədər ki Azərbaycan dövləti var, nə qədər ki Azərbaycan xalqı var, siz varsınız, əziz gənclər. Deməli, yaşayır və bundan sonra da yaşayacaqdır. Bu, polkovnik Rəfail Əvəzoğlu Əsədovdur. 1952-ci ilin oktyabr ayının 27-sində Gəncə şəhərində dünyaya göz açıb. 1969-cu ildə orta məktəbi bitirib. Tbilisi Ali Artilleriya Məktəbində oxuyub. 1973-cü ildə oranı müvəqqətlə bitirən Gəncəli zabit sonra təhsilini Sankt-Peterburq Hərbi Artilleriya Akademiyasında davam etdirib. Ali təhsilini başa vurduqdan sonra SSRİ Silahlı Qüvvələrinin məhdud kontingentli qüvvələr tərkibində Macaristan, Vietnam, Əfqanistanda qulluq edib. Leytinat rütbəsindən polkovnik rütbəsinə kimi yüksəlib. Vətənimizin başının üstünü duman alanda o qəlbinin hökmü ilə vətənə qayıdıb. Taleyini yenicə yaranmaqda olan milli ordumuzla bağlayıb. Artilleriya qoşunlarımızın yaradılmasında, müasir zenit batareyasının təşkilində öz bilik və bacarığını əsirgəməyib. Polkovnik Əsədov Ağdam, Göranboy, Tovuz, Gədəbəy döyüş bölgələrində aparılan hərbi əməliyyatların təşkilatçısı və fəal iştirakçısı kimi böyük şöhrət qazanıb. Polkovnik Əsədovun rəhbərliyi etdiyi döyüşlər həmişə uğurla nəticələnib. Həmin əməliyyatlar zamanı düşmən yüzlərlə döyüşçüsünü və hərbi texnikasını itirib. 1992-ci il noyabr ayının 12-sində isə növbəti əməliyyata hazırlıq zamanı döyüş mövqeylərinə baxış keçirərkən yaxınlıqda partlayan mərmi qərpələrindən həlak olub Gəncənin zabit oğlu. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin 16 sentyabr 1994-cü il tarixli 203 saylı fərmanı ilə polkovnik Əsədov Rəfail Əvəzoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxradı verilib. Polkovnik Rəfail Əsədov paytaxtımızda Şəhidlər Xiyabanında uyuyur. Adı əbədləşdirilib. Xatirəsi həm xalqımız, həm də gəncəlilər, silahlı qüvvələrimizin şəxsi heyət tərəfindən həmişə hörmət və ehtiramla yad edilir. Çünki digər qəhrəmanlarımız kimi polkovnik Əsədov da yaxşı bilirdi ki, bu dünyada şirin şey bir anadır, bir vətən. Bu vətənsə öz qəhrəmanını heç vaxt unutmayacaqdı. Ana vətən uğrunda şəhid oldu Gəncəli polkovnik. O cismən sıralarımızı tərk etsə də, ruhən qəlbimizdə, ürəyimizdə və xatirələrdə yaşayır. Ailə üzvlərindən bu şəhərdə yaşayan olmasa da, şəhid zabitimiz, Azərbaycanın milli qəhrəmanı, Rəfail Əsədovun müqəddəs ruhu bugün bu salondadır. Onu gəncəllər heç vaxt unutmurlar. Ölüm sevinməsin qoy. Ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Duru duru vlar.
başlayan. Allah'ım, Allah'ım, eşin ana feryadımı. Allah'ım, dua edin, özün doğru evladını. Oğullar geçse de bu yurt yaşayan, yiğidler yurt adını taşıyan. Oktyabr ayının 27'sinde Gence şehrinde dünyaya göz açan kahraman el oğlumuz Igor'dur. Igor Vladimirovich Makeyev. O Mir Celal adına Kepez rayon 39 sayılı orta mektebini bitirip 8 sayılı Tenki Peşe mektebinde avtomobil çilingeri peşesine yelenip Bakıda desant koşulları hissəsində xidmət keçib. Sonra da Rostov vilayətinə, Çavuş məktəbinə göndərilib. Bu o vaxtlar idi ki, Azərbaycanda vəziyyət gərginləşmişdi. Erməni silahlı dəstələri sərhədlərimizi ateşə tutur, günahsız insanların qanları tökülür, kəndlər viran edilirdi. Vətənin ağır günündə İqır kənarda qala bilməzdi. Axı o bu torpağın çörəyini yemiş, suyunu içmiş, havasını udmuşdu. Odur ki, hərbi xidmətini yarımçıq qoyaraq vətənə qayıdır. Və gəlişini anasına bu cür izah edir. Ana, axı mən Azərbaycanda dünyaya göz açmışam. İlk addımlarımı bu torpaqda atmışam. Bura mənim vətənimdir, ana. Özümü də bu torpağın evladı sayıram. Övlad vətənini dar gündə qoyarmı? Mən Azərbaycanı qorumalıyam, ana. Yeri gəlsə... Vətənimin yolunda canımı da qurban verərəm. Bəli. İqır Makeyev döyüşçülərə qoşulur. Çox keçmir ki, onu taqım komandirinin müavini vəzifəsinə təyin edirlər. 1992-ci ilin iyun ayının 5-idir. Sübh tezdən erməni quldurları Naxçıvan kəndinə qəflətən hücuma keçirlər. İqır dərhal istirahətdə olan bütün şəxsiyyəti ayağa qaldırır. Döyüş bir saata yaxın davam edir. Düşmən xeyri canlı qüvvə ilə hücuma keçdiyindən vəziyyət gərginləşir. Lakin buna baxmayaraq, İqır və onun tağımı son güllələrinə qədər döyüşürlər. Vəziyyətin daha da gərginləşməsini və arxadan kömək gəlmədiyini görən İqır, yaralıları çıxarmaqdan savayı özgə bir yol qalmadığını hiss edir. Və ateşlər altında neçə döyüşçümüzün həyatını xilas edir. Naxçıvanik, təəssüf ki, düşmən tərəfindən ələ keçirilir. Lakin bu 3-4 saat çəkir. Taqım komandiri Makeyev köməyə gələn qüvvələrlə birlikdə geriyə qayıdaraq yenidən kəndi azad edirlər. Bu döyüşdə İqır Makeyev xüsusilə fərqlənir. Ağdam və Tərtər döyüş bölgələrində İqır Makeyev daha böyük qəhrəmanlıq nümunələri göstərir. Bu istiqamətdə düşmən layiqli cavab aldığından bir müddət başını yuxarı qaldıra bilmir. Ancaq Ağdərə uğrunda döyüşlər daha da şiddətlənir. Düşmənin geri oturdulması üçün köməyə ehtiyac var. Bu dəfə nisbi sakitlikdən istifadə edərək
Ağdamdan Ağdəriyə kömək üçün bir dəstə göndərilir. Həmin dəstənin tərkibində İqır da var idi. Onu özü xahiş eləmişdi. Harada döyüş gedirdisə, hökmən İqır orada olmalıydı. Bu onun hobbisi idi. Ağdəri uğrunda döyüşlərdə İqır yenə də öndədir. Bütün silahlardan baş çıxardığı üçün o gah avtomatla, gah qumbaratanla, gah da pulamiyotla düşmən üzərinə o dəliyirdi. 2 avqust 1992-ci il bu İqırın son döyüşü olacaq. Lakin onun heç nədən xəbəri yoxdur. Heç bu barədə düşünməyə də vaxtı qalmayıb. İqırı düşündürən bir şey varsa, o da düşmənə itki vermək, düşməni məhv etmək, zirvələri ələ keçirməkdir. Düşmən güclüdür. Ancaq nəyin bahasına olursa olsun, Vışqa yüksəkliyə alınmalıdır. Nikulin ləqəbli azərbaycanlı döyüşçü ilə bir yerdədir İqır. Hər ikisi birlikdə plamiyotla ön səngərdədilər. 28 nəfərimiz mühasirəyə düşüb. Onlar təcili mühasirədən çıxarılmalıdırlar. İqır və onun azərbaycanlı dostunun sayəsində mühasirədə olan döyüşçülərimiz təhlükədən xilas edilir. Lakin... Ana, axı mən demişdim, mən Azərbaycanda dünyaya göz açmışam. İlk addımlarımı da bu torpaqda atmışam. Qanım bu torpağa halaldır, ana. Məni bu torpaqda, Gəncədə dəfn edin. Bir vaxt siz də Gəncədə olmayacaqsınız. Ancaq Azərbaycan xalqı, Gəncəlilər olacaq, ana. Onlar məni heç vaxt unutmayacaqlar. Məni... Azərbaycanlı şəhidlərdən biri kimi dəfn edin. Sevdiyim o qıza da deyin ki, gözləsin məni. Mən qayıdacağam. Sevgilim, gözlə məni. Mən qayıdacağam. Yenə düşdün yadıma, səni ismətli dilbər. Yenə düşdün yadıma, səni ismətli dilbər. Alışıb od içində, yanıram axşam səhər. Alışıb od içində, yanıram axşam səhər. İl qarından dönənə qəlbi dönüktür deyirlər. Ürəyində qalmasın, iskilin gözləməni. Ürəyində qalmasın, iskilin gözləməni. Məni sən yad edəndə əməlinlə, eşqinlə. Məni sən yad edəndə əməlinlə, eşqinlə. Nə hicrat çək, nə də qəm, nə əfsus, nə də islət. Nə hicrat çək, nə də qəm, nəfsus nə də islər.
olsun sorağın. Ben sana söz vermişim sevgilim, gözle beni. Vidalaşıp geldiğim dulağda gözle beni. O zamandan o anlar dulağda gözle beni. Vidalaşıp geldiğim dulağda gözle beni. O zamandan o anlar dulağda gözle beni. Gözle beni. Benim kafam kanla dolmuş çanaktı. Gözlerimi kan tutuptu ana, kan. Elim, üzüm, sinem kanak kanaktı. Ahır sözüm kana kandı, kana kan. At oynadan kan eleyen könüldü. Canım gözüm, ne inişil, ne bildir. Kan veririk bu torpaqda min ildi. Bayrağa kan, imana kan, dinə kan. Sınırları ne şah, ne de xan çekir. Sınırları başa vurmuş kan çekir. O millet ki vuruşmağa can çekir. Qanım olmuş, qanım olur ona kan. Torpağa bak, yerde şehit kanı var. Başın üstə şəhid ruhu, qanı var. Daha bunun nə o yan, nə bu yanı var. Qılınç deyil dönüb girə qına qan. Haqq qadından çağırıram döyüşə. Nərə çəksək, qarışacaq leş leşə. Bizi qandan qan çıxarıb həmişə. Bizi qandan çıxaracaq yenə qan. Yordu bizə əfsanələr, nağıllar. Gör nə qədər nağılbaz var, nağıl var. Körpəlikdən qoy tanısın düşmənin, buğda buğda boyatan bu oğullar. Körpəlikdən qoy tanısın düşmənin, buğda buğda boyatan bu oğullar. Gələndə gəl oğlum, cahın gülər sən güləndə gül oğlum. Bir yol vardır, ak yoludur bul oğlum. Yeri bilmək, göyü bilmək bil oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düşman gəzər bu dağlarda gəz oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düşman gəzən Qarabağda gəz oğlum. Gəz oğlum, vətəninə göz dikəni gəz oğlum. Dostun kim, düşmanın kim söz oğlum. Tarixini şərəfinlə yaz oğlum. Səndən gedər sonsuzluğa yol. Olanla bir oğlum, haram yeme hak uğruna bir oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düş
düşman gezer, bu dağlarda gez oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düşman gezer, Karabağ'da gez oğlum. Gez oğlum, vetenine göz dikeni yaz oğlum. Dostun kim, düşmanın kimse zor. Tarihini şerefinle yaz oğlum. Yapışan çağımızdı. Ölümün boğazından yapışan çağımızdı. Ölümle tercümansız danışan çağımızdı. Kılınç kap, vatan oğlu, bizi vatan çağırır. Kılınç kap, vatan oğlu, bizi vatan çağırır. Bu ölüm kan yoludur. Ölümden kandan keçir. Bir kolu da kıvrılıp Azerbaycandan keçir. Dövran bizden bacalır, şöhret bizden yan keçir. Kılınç kap vətən oğlu, bizi vətən çağırır. Kılınç kap vətən oğlu, bizi vətən çağırır. Bu yolda eğilənə ölüm haqdır deyirik. Əbədi məzarımız bu torpaqdır deyirik. Vətən göyü dəyişməz, göy bayraqdır deyirik. Kılınç kap, vətən oğlu, bizi vətən çağırır. Kılınç kap, vətən oğlu, bizi vətən çağırır. Gücünə, qəzəbinə zəhmini də qata bil. Düşmənin marığında pələng kimi yata bil. Bu dağları baba bil, bu daşları ata bil. Kılınç kap, vətən oğlu, bizi vətən çağırır. Kılınç kap, vətən oğlu, bizi vətən çağırır. Yeah.
Gidim görməz anamı ağarlı dağlar. Bulut kəsaran qoy, arabanı kəndə çat. Ah, ay dağda elə dönə, üzdə silə dönə. Ay köylən at, ay köylən atla. Atlarım quş kimi bu düzlərdə şığıyar. Mehribanım Bozat kəhəri, çox uzaq deyil mənim səfərim. Ağarlı dağlar, bulud kəsaran qoy, arabanı kəndə çat. Ah, ay dağda elə dönə, düzdə silə dönə. Ay köylən at, ay köylən atla. Həyatda iyidə həmişə yer var. Sevgilim vətəndir, canım vətəndir. Bozat savaş günü, dostum, sirdaşım, ürəyim vətəndir, qanım vətəndir. Yağlar üstümə qoşun çəksə də, qeyrət qılıncıma tuş gələcəkdir. Uğrunda şəhidlik geyəni varsa, yurdumun sabahı xoş gələcəkdir. Qeyrət qılıncına sarılsın hamı. Sinəmdə qövr edən neçə dağım var. Oydur, iyidlərin qisas günüdür. Yollara göz dikən Qarabağım var. Cavad xan yetirən vətən torpağı, düşmən tapdağında xar ola bilməz. Qeyrət qılıncları çıxsın qınından, Laçın yuvasında sar ola bilməz. Vətəndir daşlı səngər, sağ da, sol da vətəndir. Səngərdən qələbiyə gedən yol da vətəndir. Qoyma orada bir daşı, yat tərpədə, vətəndir. O təpədə vətəndir, bu təpədə vətəndir. Hər kəlməmiz vətəndir, söz-söz vətənləşmişik, od-od vətənləşmişik. Köz-köz vətənləşmişik, irəli, daş cığırın sinəsi ilə irəli, Ali baş komandanın gür səsi ilə irəli, şəhid qardaşlarımın səngərlərdə qırılan nəfəsi ilə irəli, irəli, hey, irəli!
şehirleri. Alkış size, alkış size. Hoş müjdeler getirdiniz obamıza, elimize. Son qoyulub həsrətinə, fərəhlənir ana torpaq. Zirvələrdə əzəmətlə dalğalanır ulu bayraq. Zirvələrdə əzəmətlə dalğalanır ulu bayraq. Lələ təpə fatihləri, alqış sizə, alqış sizə. Xoş müjdələr gətirdiniz obamıza, elimizə. Son qoyulub həsrətinə, fərəhlənir ana torpaq. Zirvələrdə əzəmətlə dalğalanır ulu bayraq. Dalğalanır ulu bayraq. Vətənim sağ olsun deyir bugün şəhid balası da. Oğul düşmən çəpəridir deyir şəhid anası da. Mamır olub qayalarda bitən qardaş, bitən qardaş. Möhkəm dayan əsgərinə, fəxr eyləyir vətən qardaş. Möhkəm dayan əsgərinə, fəxr eyləyir vətən qardaş. Sən dönməzsən, sən sönməzsən, od yurdumun odağlısan. Komandanın hər əmrinə hazır ol sən hər an qardaş. Arxanda xalqdır, vətəndir, yol gözləyir anan qardaş. Yol gözləyir Qarabağın, Xan kəndi Şuşa Kəlbəcər. Zəfər üstə zəfər gətir, igid əskər. Həsrətinə fərəhlənir ana torpaq, zirvələrdə əzəmətlə dalğalanır ulu bayraq. Mərd yiğidlər sıralansın, gözlərində alov yansın, günəş çıxsın, ulduz yansın, biz gedirik Qarabağa. Bu yol dönməz haqqın yolu, əzmini qoş vətən oğlu, əhdini qoş vətən oğlu, biz gedirik Qarabağa. Bütün nurlar yurlanacaq, bütün üzlər nurlanacaq, bütün yollar birləşəcək, biz gedirik Qarabağa. Millətimiz qanatlanır, niyyətimiz qanatlanır, cürətimiz qanatlanır, biz gedirik Qarabağa. Gözün aydın, azad insan, sən hürriyyət yolundasan. Mən inandım, sən də inan, biz gedirik Qarabağa. Biz gedirik Qarabağa. Thank you.
axıb gələn, şimşək kimi çaxıb gələn, köynəyindən çıxıb gələn səhər bizimdir, dostlar! Səhər bizimdir, dostlar! Gecə üzərli üstədir, qələbə ərli üstədir, barmaqlar tətik üstədir, zəfər bizimdir, dostlar! Zəfər bizimdir, dostlar! Yol üstündə mayaq olan, gecə gündüz oyaq olan, ordumuza dayaq olan şəhər bizimdir, dostlar! Səhər bizimdir, dostlar! İlham Əliyev kimi müdrik prezidentimiz, qətiyyətli ali başkomandanımız, güclü dövlətimiz, qüdrətli ordumuz və yenilməz xalqımız, siz qəhrəman gəncəllər varsa, deməli zəfər bizimdir, dostlar! Zəfər bizimdir, dostlar! Азербайджанскому народу, который не забывает своих верных сыновей.
Gəncənin 8 milli qəhrəmanı var. Bugün ikisinin bugün ad gününə düşdüyünə görə Gəncə şəhəri bütövlükdə bunu qeyd eləyir. Əlbəttə, gənclərin vətənpərvərlik ruhunda böyüməsinə, onların gələcəkdə bir döyüşçü kimi yetişməsində belə tədbirlərin böyük rolu vardır. Bunu bütün təkcə gənclər yox, həm də yaşlı nəsil özündə belə bir fikir cəmləşir ki, onlar bugün Ali Baş Komandan əgər əmr verərsə, yaşından asılı olmayaraq silaha sarılıb, hamısı həmin döyüşdə iştirak etməyə hazırdır. Xalqımıza, şəxsən bizə, gənc nəslə məlumat verildi. Milli qəhrəmanlarımızı xalqımız tərəfindən, ölkəmiz tərəfindən sevildiyi bizə bildirildi. Çox sevindirici haldır, çox sevinirik. Biz istəyərik ki, belə tədbirlər tez-tez olsun. Milli qəhrəmanlarımız gənclərimizə çox güclü örnək olurlar və bizim gələcəkdə dövlət ruhunun artırmasına, dövlətə məhəbbətin, sevginin, vətən uğrunda, vətən sevə-sevə canından keçməyə belə canlı nümunəsi olmuş olurlar bizim üçün. Biz də gənclər onların davamçıları ola bilərik. Üçüncü tərəfi çox-çox xoşumuza gəldi. Əsl vətənpərvər mövzusudur, əsl vətənpərvər bunlar. Yəni, çox gözəl tədbirdir, çox gözəl. Mən fəxr edirəm ki, belə vətənimizdə belə vətən olmalıdır.